Ramazan ayına qarşı ədəbsizliklərdən biri bir üstünədir. Deyəsən ki, keş oruc olmazdım. İndi nə yeyərdim? Və bunu bunu beynindən kəsitməlidir. Yəni deyəm, təbii aclıq hissi, susuzluq hissi gələ bilər. Bir su istəyirsən. O bir də baxıb bu, bu halda olasan ki, oruc olmayardım. İndi nə yiyib içərdim bu saat? Deyir bu ədəbsizlikdir. Ramazan ayına qarşı hörmətsizlikdir. Ramazan ayının ürəyini sındırmaqdır. Ramazan bir varlıqdır Ramazan ayı. El haqiiqat. Allah deyir, niyə belə dedin axı? Niyə dedin mənim ayıma belə Ramazan ayına sən nemət vermişəm? Niyə dedin? Məni sevmək kifayət deyil, mənə gətirən yolu da sev, əməlləri də sev. Onsuz nə içə, saat sonra yiyecəksən, içəcəksən. Azan ki oluruz, yirsən, susan, susun, dava bunun davası idi. Hər dəfədən deyə, ha nə olsun çi məsəl. Yiyin də bunu yiyin. 5 saat oyan 5 saat yeyin. Amma bu 5 saatda, bu 6 saatda elə hallar keçirirsən, insan olduğunu hiss elirsən, insansan. Elə hallar keçirsən ki, heç kəsə tanış deyil. Bunu elənməyən adamlar. Yemə ilə ilin 12 ayı var, hamı o dadını da bilir, hamıya aydındır. Amma bunun dadını bilmək, bunun ləzzətini çıxartmaq bu başqa bir şeydir də. İftar vaxtı yəmi eləyəndən bütün ilin 12 ayını həm gecə gündüz yeyir. Səhər, günorta, axşam. İndi də desə kaça indi də yeyərdim, qərar bir aydır da, bir ay falan saatlarda yemə. Amma elə dünyalar açılır qəlbin üçün. Elə aləmlər açılır. Biz bəzə adamlar niyə orucun halını tuta bilmir? Fikir vermir. Hərdən bir oruc orusu dibində bax, qaldır başını, bax küçələrə, günün küçəsi və gülür. Bir dəfə bunu təcrübə eləsən adamlar. Bir başqacür baxsın. Hey, hesab eləsin ki, bütün hava, fəza bayram eləyir. Bu bunu düşünəndə görürsən, yolda gedə-gedə görürsən. Hardan çıxım mən tövsiyə edirəm, oruc oruz, bir ağaclıq olan yerdə gəzin. Məsələn, Bataynika bağında hardasa gəzin, ağaclara, budaqlara, güllərə baxın. O qəribə bir başqa bir haldadır hər şey. Təbiət başqa cürdür. Sadəcə başınızı qaldıb bax. Elə fikr orucu tutma. Hə, oruc axşam iftara qədər qal, gəl yəni, filan işləri görmür. Bir başını qaldır, bax nə var, nə yox. Bu cür nemətdəndir. Hə, keş yemək yerdim, ində oruc olmazdıb səhərin soklarından içər. Nədir arzudu bu səncə? Nə arzusu? Bütün canlılar indi yiyibsə. Ot tuyanlar ot diyir, ət yeyənlər, ət yiyicilər özləri üçün. Sən də onlara qoşulmaq istəyirsən. Bir ay deyib ayrıldı onlardan. Bir ay onlardan ayrıl. Dinə məən insana insanlığın dadını çıxardı, ləzzətini çıxardı bir zəhay. Sonra demirəm yenə qayda olara tərəf. Bu bir zəhay bəki ümid var ki, qopasan bu aləmdən də, onlardan olmayasən. Keçəsən başqa bir səviyyə, başqa plan, başqa dərəcə, hər hansı bir yerə qalxasan.